Bir şəxs deyir ki, qulaq olsun. Gəldim deyir, soruşdum İmam Sadiq aleyhissalamə, adı Davuddur. Sa'altu Aba Abdullah aleyhissalam. İmam Sadiqdən soruşdum ən so mürəccəb, Rəcəb ayının orucu haqqında. Faqala, qoydu, eyni ən tum so olmuş Şaban. Təxminən sözün mənası budur. Heç Şaban haqqında soruşmursunuz. Mən fikir vermişəm bir şeyə. Rəcəbə başlayanda hamı şövqən başlayır. Şabanda biraz elə bil azalır vəsiyyət. Rəcəbdə çox or susurlar. Şaban gələndə elə bil keçir kənara biraz. Təxminən o dövrdə də belə şeylər hiss olunurmuş. İmam Sadiq dedi: "Süz Rəcəbləndən soruşursuz, Şəbandan niyə soruşursunuz? Şaban orucunə nə sual vermirsən mənə? Faydası nədir?" Deyimənə qətdim ki, "Faqultu və məs. Mən səwabı mən samə yol mən. Bir gün Şəbanda oruç tutsalar, yenə nədir əcri?" İmam buyurdu ki, "Faqal el-cənnə vallahi and olsun Allah'a bir gün elə cənnət alarsan. And olsun Allah'a vallahi." Mən samə minhu yevmin kim iki gün tutsa kənə min rufəqəin nəbiyin və sıddiqin yevməl qiyamə. Qiyamət günü sıddiq insanların, peyğəmbərlərin rəfiqi olar, dostu olar. Dostun